Gecə şimal-qərb bölgəsində leysan yağışla müşahidə olunan şiddətli külək Zaqatala rayonunda bir sıra fəsadlara yol açıb. İri gövdəli ağacların aşması nəticəsində elektrik və telefon xətlərinə ciddi ziyan dəyib. Bəzi yaşayış məntəqələrinə elektrik enerjisinin verilişində fasilələr yaranıb. Evlər və həyətyanı sahələri su basıb. Gecə yağan leysan yağış nəticəsində Zaqatala rayonu ərazisindən keçən çaylarda suyun səviyyəsi kəskin artıb. Rayonun Muxax, Yuxarı Çardaqlar və 3-cü Tala kəndləri ərazisində külək 100-ə yaxın iri gövdəli ağacı aşırıb. Kəndlərdə bəzi ərazilərdə aşan ağaclar elektrik xətlərini və telefon naqillərini qırıb. Rayonun Muxax kəndində 20-dən çox evin həyət yanı sahəsini su basıb. Bəzi evlərin və tövlələrin damını külək aparıb. Hər güclü yağışlardan sonra burada həmişə belə vəziyyət yaranır. Əlaxüsus burada 10-15 ev var bu gündədir. Bu asfaltdan üst tərəfdə olan bütün evlərə ziyan dəyib. Oğlumun evini bərbad vəziyyətə salmışdı. Evin tavanı, dam örtüyü, hamısı gördüyünüz kimi pis vəziyyətə düşüb. Evin içi oturası vəziyyətdə deyil. Yuxarı Çardaqlar kəndində isə 420 şagirdlik tam orta məktəbin dam örtüyünün təxminən 100 kvadrat metrini külək uçurub. Sinif otaqlarına yağış suları dolub. Məktəbimizin idman zalı küləkdən üstü gedib. Həmçinin məktəbimizin dərs korpusunun üst hissəsi gedib. 13 otaq var bu korpusda, otaqlar hamısında su dolub. Səhər saatlarından rayon Fövqəladə Hallar Komissiyasının üzvləri və yerli icra strukturları təbii fəlakətin fəsadlarının miqyasının müəyyən olunması üçün qeydiyyat aparır. Evlərin dam örtüklərinə ziyan dəymiş, fərdi həyətyanı torpaq sahələrinə, əkin sahələrinə, bağ sahələrinə sel düşmüş. Son dəqiqləşmə işləri aparıldıqdan sonra ümumi dəymiş ziyan müəyyən olunaraq tədbirlər həyata keçirilir. Aidiyyatı qurumların texnika və canlı qüvvəsi fəsadların aradan qaldırılması istiqamətində işləri davam etdirir. Hacı Ömər İsayev, Səadət Ayazqızı, İlkin Mirzəyev, Sərdar Əliskəndərli, ATV Xəbər, Zaqatala.